eşitdiyimə görə bu çətin vaxtınızda ailənizə baxıb. Bu doğrudan belə? Bəli, köməkli göstərir. Nə kimi köməkli göstərir? Həm maddi, həm mənəvi köməkli. Maddi, mənəvi köməkli göstərir. Göstərir. Tək manat yox. Məsəl üçün, mən adını çəkməyə özümə borc bilirəm. Bizim bir dostumuz var, Saatsaz Hacı. Tanıram. Hə, siz də, yəni, show biznesdə məşhur Saatsaz Hacı. Onu buradan salamlayıram. O da Əlhəmə həmişə dəstək olub. Bu iki il ərzində Əlhəm deyir ki, Saatsaz Hacı mənlə həmişə əlaqə saxladı, maddi, mənəvi kömək oldu bizə. Mən təşəkkür edirəm. Niyə çox qorxurdu yanıma baş çəkməyə?